Yanvarın 27-sində Azərbaycanın İranda yerləşən səfirliyində terror aktı baş verib. Hadisənin xronoloji ardıcılığını təqdim edirik. Saat 8:32-də Azərbaycanın İranda yerləşən səfirliyinə silahlı baskın olur. Terrorçu səfirliyin binasına daxil olaraq atəş açmağa başlayır. Həmin zaman mühafizə işçiləri onun qarşısını almaq istəyir. Cinayətkarla səfirliyə əməkdaşları arasında əlbəyaxa döyüş gedir. Saat 8:36-da terrorçunu səfirlikdən çıxarırlar. Gördüyünüz kimi saat 8:37-dən 8:44-ə qədər terrorçu avtomat silahdan binanın qapısına dəfələrlə atəş açır. Daha sonra isə soyuq silahla qapını sındırmağa çalışır. Saat 8:45-də terrorçu qapını sındırıb yenidən içəri daxil ola bilir. Səfirliyin əməkdaşları od söndürən balonla ona güc göstərərək yenidən çölə çıxarırlar. Saat 8:50-də isə o binanın qarşısında dayanan səfirliyin avtomobilini yandırır. Bütün bu baş verənlərdən sonra ətrafda izdiham yaşanır və ancaq bundan sonra İran polisi cinayətkarı saxlamağa məcbur olur. Maraqlısı isə odur ki, Azərbaycan səfirliyinin qarşısında əyləşən İranlı mühafizə polisi hadisə baş verən zaman heç bir tədbir görməyib. Terrorçu səfirliyin binasına soxulan zaman o rahat şəkildə telefonla danışır. Daha sonra isə ümumiyyətlə oranı tərk edir. Xarici müşahidə kameralarında vaxtın realdan 24 dəqiqə geridə olmasına diqqət yetirməyə dəyər. Məhz buna görə ayrı-ayrı kameralardan yığılan video kadrların vaxtı uyğun gəlmir.